Dünyada və eləcə Azərbaycan da qısa bir zamanda oyunçular arasında böyük məşhurluq qazanan və role battle janrını təmsil edən PlayerUnknown's Battlegrounds oyununun yaranma tarixini sizə təqdim etmək istəyirdik. Hər şey isə Brendan Greene adlı şəxsdən başlayır. Oyun hazırlama karyerasından əvvəl İrlandiyada fotoqraf və veb dizayner kimi fəaliyyət göstərən Brendon, evləndikdən sonra əslı Braziliyadan olan həyat yoldaşı ilə birlikdə onun vətəninə köçmək qərarına gəlir. Lakin onların ailə həyatı uğurla alınmır və yaxın bir zamanda Brendon ona tanış olmayan ölkədə tək qalmaq məcburiyyətində qalaraq həyatında olan bütün marağının itirilməsinə gəlib çıxarır. Hər günün gec saatlarına kimi PlayerAnon adlı altında. Vaxtını döyüş janrlarında olan, əsasən isə Call of Duty seriyasının oyunlarında keçirir. Və tez bir zamanda onların hamısından bezir. Raundlar bir-birinə oxşuyur və oyunçular oyundakı həyatlarına böyük əhəmiyyət vermir. Brandon müharibə janrında nəyisə dəyişdirilməsini istəyirdi və vaxtını belə bir çox istifadəçi ilə oyunda Keçir mərzusundaydı ki, insanların həmən oyunda yenidən və yenidən oynamaq istəyi olsun. Döyüşlər isə bir-birinə oxşamasın. Dönüş nöqtəsi isə Yapon yazıçı Tsuyano Takami 1999-cu ildə yazdığı Battle Royale kitabının Brendan Greene-in oxuması ilə başlayır. Ümumiyyətlə həmən döyü janrının tarixi 2000-ci ildə. Həmən kitabın əsasında çəkilən Royal Battle adlı Yapon filmi ilə yaranır. Hansında ki 42 tələbəni kimsəsiz adaya gətirdikdən sonra növbəti 3 gün ərzində onları bir-birlərini müxtəlif silahlarla öldürməyə məcbur eləyirlər. Qanlı oyunun sonunda isə sağ qalan axırıncı adamı azadlığa buraxılmasına zəmanət verilir. Eyni janrda çəkilən növbəti film isə 2012-ci ildə Aclıq Oyunları olur və həmin əsər insanların royal battle mövzusuna marağın artmasına böyük təsir göstərir. Battle Royale kitabından ilhamlanaraq Brandon Arma 2, taktiki müharibə simulyatoru üçün fərqli yenilənmiş versiyasını özü hazırlamağa çalışır. Və bir neçə ay sonra Arma 2 Player Announces Battle Royale əlavəsi Brandon Green'in müəllifliyi altında istifadəyə verilir. Nəhayət 2 il keçdikdən sonra İrlandiyaya qayıdaraq orada oyunun modifikasiyalarını inkişaf etdirməyə davam edir və həmin əlavələrini 2013-cü ildə çıxan Arma oyununun 3-cü seriyasına keçirməyə nail olur. Həvəskar əlavələr dərhal oyunçular arasında böyük uğurlar qazanır. Və günlərin birində Brandon Green fikir verir ki, Daybreak Game Company, yəni H1Z1 oyununun yaradıcıları canlı yayımda onun battle royale janrındakı uğurlarını müzakirə edirlər. Çox keçmədən Brandon onlara təşəkkür məktubunu göndərir. Öz növbəsində şirkət nümayəndələri onunla əlaqə saxlayır və Amerika Birləşmiş Ştatlarına, San Diego şəhərinə dəvət eləyərək birlikdə H1Z1 King of the Hill layihəsinin hazırlanması ilə məşğul olmağa başlayırlar. Həmin layihə başa çatdıqdan sonra 2016-cı ilin fevral ayında Cənubi Koreyadan olan Blue Hole oyun studiyasının baş dizayneri Chen Hyun Kim həvəskar əlavənin əsasında tam yeni battle royale janrında oyunun yaradılmasını Brandon-a təklif edir. Skype-da 1 saat davam edən müzakirələrdən sonra tərəflər razılıq əldə etməyə bacarırlar. Və Brandon Blue Hole Studiyasının kreativ direktoru vəzifəsinə gələrək PlayerUnknown Battlegrounds oyununun yaradılmasına başlayırlar. Studiya ilk günlərdən əsas gücünü həmən layihəyə yönəldir. Brandon və Kim oyunu mümkün qədər tez və ucuz qiymətə oyunçulara təqdim etmək, sonradan onu yaxşılaşdırmaq və inkişaf etdirməyi nəzərdə tutublar. Satış sayı isə ən yaxşı təqdirdə 200-300 min ədəd olacağı gözlənilirdi və beləliklə 23 mart 2017-ci il tarixində Steam platformasında PlayerUnknown's Battlegrounds oyununun ilkin yoxlama versiyası təqdim olunur. Qeyd eləmək lazımdır ki, həmin versiyada yalnız Erangel xəritəsi ilə yanaşı bir neçə cür silah sayı mövcuddur. Platformada çıxan ilk günündən dünyanın bütün oyun iqtisadiyyatının diqqətini cəlb eləyir. Nəticə kimi, qısa bir zamanda oyunçuların kəskin artması və ilk çıxışından cəmi 18 gün sonra, 10 aprel tarixində Blue Hole studiyası oyunun 1 milyon ədəd satılmasından xəbər verir. Yaradıcılar belə rəqəmləri heç təsəvvür edə bilməzdilər. Və bir neçə ay sonra Brandon Green Moskvada olarkən GameGuru-ya olan intervyuda bildirəcək: "Bilirsiz, mən heç indidə olanlara axıra kimi inana bilmirəm." Oyunun buraxılmasından 2017-ci ilin yayın sonuna qədər geniş yenilənmələr əlavə olunmurdu. Yaradıcılar əsas diqqətlərini oyunda olan çox saylı səhifələrin üzərində işləməyə yönəldirdilər. Həmin ilin həm də 8 sentyabr tarixində oyunda eyni vaxtda onlayn oyunçu sayı 1 milyona çatır və cəmi bir neçə gün sonra Dota 2 oyunu Steam platformasında onlayn rekordunu keçməyə nail olur. Battlegrounds oyununun dünyada olan uğuru Rəqib studiyalardan yan keçmir və tezliklə Unreal Engine və Fortnite oyununun müəllifi olan Epic Games oyun studiyası. Tez bir zamanda geniş oyunçu sayına yiyələlənən Fortnite Battle Royale pulsuz əlavəsini istifadəyə verir. Bu oyunlar bir-birindən həm vizual, həm də oyun mexanikası baxımından fərqli olsa da, eyni Unreal Engine 4 bazası üzərində qurulmuşdu. Lakin Epic Games ilə rəqabət Bluehole studiyası üçün əsas çətinlik deyildi. Oyunun ilk çıxdığından müxtəlif çitlərdən istifadə edən oyunçuların ölçülməz miqdarda artması müşahidə olunurdu. Əgər əvvəllər çit istifadəçiləri adi wallhack və ya avtomatik nişan istifadə edirlərsə, bir müddət sonra onlar oyunu demək olar ki, tamamilə qırmaq bacarmışdılar. Sentyabrın 13-ünədək oyunun rəsmi Twitter səhifəsində Reakar oyuna görə anti-cheat tərəfindən girişi məhdudlaşdırılmış hesabların ümumi sayı 150 mini keçdiyinə elan olunur. Həmin vaxtda PUBG yeni bir mərhələyə daxil edilir. 11 oktyabr 2017-ci il tarixinə eyni vaxtda onlaynda olan oyunçu sayını 2 milyonu keçməyə bacarır. Və bir neçə ay sonra yaradıcılar test serverlərində bütün oyun ictimaiyyətinin çoxdan gözlədiyi yenilikləri təqdim edir. Oyunun artıq ikinci xəritəsi olan Miramar səhrası ilə yanaşı bir neçə növ silah və avadanlıqlar da əlavə olunur. İlk xəritə ilə müqayisədə açıq sarı rəngdə olan Miramar əlavə olaraq əsasən dağlıq ərazilərdə yerləşir. Ağaclar yoxdur. Otlar və kollar demək olar ki, mövcud deyil. Yeni səhrada Erangel yarısı adasından oynamaq daha da çətin olur. Bu isə öz növbəsində oyuna olan marağın artmasına səbəb olur və burada hər kəsin çoxdan gözlədiyi tarix gəlir. 21 dekabr 2017-ci il PUBG 1.0 versiyasına yenilənərək dünya oyun ictimaiyyətinə rəsmi olaraq təqdim olundu. Qeyd eləmək lazımdır ki, həmin vaxtda Steam-da oyunun yükləmə sayı artıq 20 milyonu keçdiyini elan olunur. Lakin ardıcıl uğurlar bununla kifayətlənmir. Dekabrın 29-u PUBG yeni bir rekorda nail olur. Onlayn da eyni anda gələbəyə çün mübarizə aparan oyunçu sayı 3 milyona çatır. Həmin tarixdən bir gün əvvəl Battlelight AnciKit-in rəsmi Twitter səhifəsində oyunun ilk olaraq istifadəyə verilməsindən bəri müxtəlif kitlərdən istifadə edən 1.5 milyon oyunçunun hesabını buna göndərməsindən xəbər verir. Brandonun sözlərinə görə, həmin çıtlardan istifadə edənlərin 90%-dən çoxu məsk Çin ərazisində məskunlaşır. 2018-ci ildə PUBG üçün az əhəmiyyətli olmadı. Əvvəlcədə də martın 19-u iOS və Android əməliyyat sistemləri üçün nəzərdə tutulan və tez bir zamanda böyük oyunçu auditoriyası toplayan PUBG Mobile Çinin Tencent korporasiyası ilə birgə təqdim edildi. İlin axırına şirkət bu müəyyəndələri Dever jurnalına mobil versiyanın oyunçu sayının 200 milyon keçdiyini elan eləyib. Sonradan isə yeni Sanok və Vikendi xərdələrdə əlavə olundu. Və hələ 2017-ci ildə Microsoft şirkətinə məxsus olan Xbox One konsolu üçün təqdim olunan oyun PlayStation 4 versiyalarına yalnız 1 il sonra, 2018-ci ilin 7 dekabr tarixində təqdim olundu. Gələcək planlarından isə Game Industry saytına Brandon Green verdiyi müsahibədən oyunu həmişə kibridman sayəsində gördüyünü və nəhayət bu istiqamətdə ilk addımı atdığını söyləyir. Lakin insanlar Battlegrounds-un kibridman intizamına çevriləcəyinə hələ də şübhə ilə yanaşırlar. 2017-ci ildə Almaniyanın Köln şəhərində Və 2018-ci ildə Berlində keçirilən 2 böyük PUBG Global Invitational yarışmaları göstərdi ki, təşkilatla bağlı böyük çətinliklər yaşanır. Belə ki, Counter-Strike və Dota 2 oyunlarının yarışmasından fərqli olaraq Battlegrounds-da yeni xal hesablama sistemi tətbiq olunub. Və elə alındı ki, qələbə üçün qarşı oyunçunu öldürmək əsas hədəflərdən sayılır. Məsəl üçün, könlündə keçirilən Gamescom 2017 yarışmasında Euro Morada altında çıxış edən Koreya oyunçu 3 oyuna cəmi 4 rəqibini öldürməklə yarışmanın qalibadan qazanmışdı. Ondan əlavə, böyük kibrit idman təşkilatı, şirkətlərindən sayılan ESL və DreamHack, yarışmanın canlı yayım təşkilatında çoxlu sayda səhflərə yol vermişdi. Bu isə söz növbəsində böyük ehtimalla oyunu izləmə baxımından marağın itirilməsinə gəlib çıxara bilər. PUBG korporasiyasının 2018-ci ilin maliyyə hesabatına əsasən, şirkət həmin il ümumi hesabda 920 milyon dollar gəlir əldə edib. Həmen gəlirlərin yarısından çoxu, yəni 53 faizi MASS-ASIA regionunun öhdəsinə düşür. Yaradıcılar üçün əsas gəlir mənbəyi 790 milyon dollar ilə oyunun kompüter versiyası başçılığı eləyir. İkinci yerdə 65 milyon dollar ilə mobil versiya, ondan əlavə Xbox və PlayStation 8 milyon dollar gəliri ilə 3-cü pillədə yerləşib. Digər mənbələrdən isə şirkət daha 7 milyon qazanmaq bacarıb. Şirkətin mobil platformadan nisbətən az gəlirləri Tencent korporasiyasının oyunun yayımlanmasında və inkişaf etdirməsində iştirak etməsi ilə əlaqədardır. PUBG Corporation isə yalnız lisenziya ödənişləri ilə kifayətlənir. Ən son rəsmi məlumatlara əsasən, PUBG Mobile oyununun yükləmə sayı 400 milyonu keçib və hər gün Çin istifadəçiləri istisna olmaqla 50 milyon aktiv oyunçu tərəfindən istifadə olunur. Bir üç yaşlı brendin Greena gəldikdə isə qeyri-rəsmi məlumata əsasən onun bu günləri 200 milyon dollar sərvəti mövcuddur. Videonu axıra qədər izlədiyiniz üçün kanal adına sizi təşəkkür eləmək istəyərdik. Və ümumiyyətlə gördüyümüz şeyi dəstəkləmək istəyirsinizsə, videoları bəyənməyi və kanalımızı daimi izləməyi unutmayın. Və həmişə dediyimiz kimi, bu günlük isə bu qədər. Sağ olun, salamat qalın.